Salam əziz izləyicilərim. Burada əsas məsələlərdən biri bordaqla məşğulsunuzsa, bordaq danaların yemin qiymətini necə azalda bilərik, onun haqqında məlumat verəcəm sizlər üçün. Sadəcə olaraq kanala abunə olmağı, videolarıma baxıb şərh yazmağınızı və videoları bəyənməyinizi sizdən xahiş edirəm. İndi isə keçək əsas mövzuya. Bordaq danalarda yemin qiymətini necə azalda bilərik? Bunun haqqında sizə məlumat verim. Yemlənmə əsasən tək müasir şəraitdə bizdə müasir şəraitdə arpanın keçmir müəyyən qədər yemək ihtiyaclarınız var. Bu yayda isə biz yemin çıxacaq vaxtında yemlərimizi əvvəlcədən hesablamalıyıq ki, biz plan cızmalıyıq. Məsəl üçün 120 kiloluq danalara biz 4 ay ərzində yaxud da 3 ay ərzində baxacağıq. Bunu biz ən azından 3 dəfə yaxud da 2 dəfə eləyəcəyik və bizə nə qədər yem lazımdır, nə qədər ot lazımdır bu müasir şəraitdə siz bunları bilmiş olursunuz proqram sayəsində və onun sayəsində də həm yemə olan qənaətiniz üzə çıxmış olur, həm yemə olan sərfiyyatınız azalmış olur. Həm pulunuz cibinizdə qalmış olur ki, daha yaxşı nəticələr əldə eləyə bilirsiniz. Bunu isə yenə deyirəm, proqram sayəsində bilmək lazımdır. Əgər siz də bordaq işindəysinizsə və hesablama aparılmasını istəyirsinizsə, mənimlə əlaqə saxlaya bilərsiniz. 050-891-3535 nömrəsi ilə əlaqə saxlayın. Sizin üçün xüsusi yem rasionları hazırlayım və proqramı hazırlayım. Siz əvvəlcədən yem ihtiyacınızı bilin ki, necə yem hazırlanmalıdır, danalara necə baxılmalıdır, onun haqqında da geniş ətraflı məlumat sizinlə paylaşım və bu sizdən ömürlük qalır və bunun sayəsində də nəticə görmüş olursunuz. Bizdə yem ehtiyacı nədir? Onun haqqında məlumat verim. Proteinə ehtiyacımız vardır, enerjiyə ehtiyacımız vardır və yaxşı həzmə bizim ehtiyacımız vardır. Aha. Və yaxud da belə deyək, proteinli yemlər hansılardır? Siz ən çox cımıqdan istifadə edirsiniz, pambıq cımığı, pambıq çiyidi, bəzi hallarda noxuddan da istifadə olunurlar. Və burada əsas məqsəd yemin bölmə faizləridir. Siz bunları bilmirsiniz. Çünki bu proqram sayəsində hər bir yemin özünün faiz dərəcələri var. Bu rasiona nə qədər qatılmalıdır? Yəni rasion %100 faizin cəmidir. Bütün yemlərin, duzun, hər bir şeyin birləşməsi %100 faizin içində birləşir və bunun sayəsində də biz yem hazırlayırıq. Yemin tərkibində həm protein faizi olur, həm enerji faizi olur, həm də yaxşı həzmi daha sürətli inkişaf elətdirmək lazımdır ki, bu verdiyimiz yemdən biz nəticə götürək. Amma siz elə eləmirsiniz. Proteinli yem deyəndə noxud da verirsiniz. Düzdür, noxud verilmək olar, amma müəyyən miqdarda düzdür, çiğit vermək olar. Amma müəyyən miqdarda düzdür. Kəpək vermək olar, yaxud da buğda vermək olar, qarğıdalı vermək olar, arpa vermək olar. Amma hər bir yemin faiz dərəcələri var və bu faiz dərəcələrini isə siz xüsusi olaraq zootexniklə, yəni mənim kimi insanla siz müraciət eləməlisiniz, özünüzə uyğun bir yem rasionu hazırlatmalısınız və sizin əlinizdə proqram olmalıdır ki, bu proqram sayəsində çəkdiyiniz əziyyətin siz bəhrəsini görə bilərsiniz. Bordaq yem necə hazırlanmalıdır? Hansı belə deyək, yemlərdən istifadə olunmalıdır? Onun haqqında məlumat verim sizə. Birinci sərfəli olmalıdır. Sərfəli demək nə deməkdir? Əgər heyvanların period mərhələləri var. 120 kiloqramla burada yuxarıda qoyacağam hansı heyvanları bağlamaq lazımdır, hansı çəkili heyvanları bağlamaq lazımdır. Yuxarıda link var, o linkə daxil olub videonu izlədikdən sonra onun haqqında da məlumat əldə eləyə bilərsiniz. Birincisi 120 kiloqramlıq əgər danalar bağlayırsınızsa, 120-140 kiloqramlıq danalar bağlayırsınızsa, yemin 1 kiloqramının qiyməti ortalama olaraq 50 qəpik arasında dəyişir. 50 qəpik.
Bunu siz aşağı diliyə bilərsiniz, yuxarıda qaldıra bilərsiniz. Amma normal qiymətləri bu saçına hal-hazırda 50 qəpik olur. Protein faizi 15%-dir, enerji isə 2500 enerji olur və yaxşı həzim elətdirməlisiniz. Burada indi enerji faizləri əslindən qalsa 2500-dür, amma bizdə 2800 kaloriya kimi çıxır bu yem. Yəni cəmi cümlədən 50 qəpiyə 1 kilogram yemin qiyməti 50 qəpikdir. Bu da çox sərfəlidir. Bunu yenə deyirəm, siz bəri başdan yığdırsaz, eləsəz, hazır elətdirsəz, bu yem sizə cəmi cümlədən əmələ gələr ortalama 40 qəpiyə kimi düşə bilər. Və yaxşı həzm, bu mütləqli şəkildə həzm burada olmalıdır. Çünki həzm olmasa mədə tam şəraitdə dolur, oje beynə siqnal gəlir ki, mədədən ötürməliyik yoğun bağırsağa. Yoğun bağırsaqda da sırazı nə qarır? Bizim yemlərimiz içkiyə gedir. Burada özünüz də müşahidə edə bilərsiniz. Diri-diri arpaların çıxması, eləməsi, yemin diri-diri çölə çıxması nəcis yolundan bu həzmin düzgün getməməyin səbəbidir. Və bunu çox adamlar üydüf şəkildə verir, amma üydülmüş şəkildə də yenə də fərqi yoxdur. Çünki mədədə həzm prosesi düzgün şəraitdə gedəndə həzmi tezləşdirən xüsusi maddələr olduqda bu Azərbaycanda yeganə olaraq hal-hazırda mən satıram. Həzmi tezləşdirən içərisində lipaz, animaz, bypass yağı, qarğıdalı gluten unu və bir çox maddələrin birləşməsindən yaxşı maddələrdir. Bunlar hormon zat şeylər deyil. Yaxşı maddələrin birləşməsindən əmələ gələn, həzmi tezləşdirən vitamin kompleksi məndə var satışda. İstəyən olsa 050-891-3535 nömrəsi ilə əlaqə saxlaya bilər. Və həzmdə bizə əsas məqsədlərdən biri dırnaq problemini aradan qaldırırıq. Şişməni, köpməni aradan qaldırmış oluruq, həzmimiz daha yaxşı gedir, heyvanların qarnı ağrımır, nə də bərk çölə çıxmırlar. Normal, yəni proseslər gedir və bunun sayəsində isə bizdə bordaq yemi hazırlanmış olur. Bordaq yemini hazırlamağınız isə, yenə deyirəm, məndən əlaqə saxlaya bilərsiniz, heyvanlarınız üçün xüsusi yem proqramları hazırlayıb verirəm ki, siz də nəticə görüb pul qazana bilərsiniz. Sonra bordaq yemində lazımı olan yemlər. Birinci, yenə deyirəm, proteinli yem olmalıdır və enerjimiz olmalıdır. Bunun üçün də dəngəli olaraq, yəni sistemli olaraq yem faizi düzəltməliyik. Yoxsa 20% buğda verim, 30% kəpək verim, ondan sonra qaldırıram o 25% çiğit verirəm, yaxud da noxud verirəm. Ha, pisiyo, mənim yem rasyonum düzəldi. Bir acına da tuz qata, mərmər tozumuz varsa mərmər tozu, vitamin vurmuşuq da, pisiyo, bu belə deyil. Hər bir şeyin özünün, yenə deyirəm, bizdə geri qayıtsaq, biz nə edirik? Yaxşı həzmi, elə bir yem düzəltməliyik ki, burada önəmli olan proteini yüksək olan yemi daha çox vermək deyil. Çünki protein faizi daha yüksək olsa, biz heyvanın qara ciyərini zədələmiş olarıq ki, zədələndə isə nə olur? Biz heyvanı itirə də bilərik. Yə, hər hansı bir mədə pozluqları da baş verə bilər mədə bağırsaq. Heyvan da xəstələndi, həmən bordaq müddətində xəstələndisə, ona təzdən müalicə olundusa, bizim ən azından bir ay geriyə salır və heyvan da həm də yığdığı çəkini itirmiş olur və burada da daha yaxşı nəticə əldə etmək olmur. Aha, keçək bizdə yemin qatqısını tezləşdirən yem qatqısı nədir? Onun haqqında daha geniş məlumat verim sizə. Bu, Azərbaycanda olaraq, yeganə olaraq bütün kompleks şəkildə məndə satılır və məndən əldə eləyə bilərsiniz. Burada həzmi tezləşdirən yem qatqısının tərkibində nələr var? Enzimlər var ki, lipaz animaz enzimləri var. Probiotiklər var. Probiotiklər həm heyvanı xəstələnməkdən qoruyur.
Həm də mədə bağırsaqda müəyyən qədər köməkliklər elətdirir ki, yemi daha çox içkiyə getməsin. Bypass yağı nə arır? Bizim protein faizimizi nisbətdə yuxarı qaldırmağa, həzmi tezləşdirməyə daha yaxşı nəticələr olur. Sistin isə bütün maddələri özündə birləşdirir və əsas məqsədi, yenə deyirəm, vitaminlər kompleksini üzə çıxartmaqdır və bunun sayəsində isə həzmimiz daha yaxşı gedir və biz nəticə əldə etmiş oluruq. Video bu qədər idi. İzlədiyiniz üçün təşəkkür edirəm və kanala abunə olmağı, videolarımı bəyənməyi, hər hansı bir sözünüz varsa şəhər bölməsində mənə müraciət etməyi unutmayın. Əlaqə nömrəsi 050-891-3535 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.